Kışın, deməli, Qazalan Asanbəyli kəndində şey, Hacı Mahmud Əfəndinin adı ilə bağlı adələrdir. İlki söz şey Hacı Mahmud Əfəndi haqqındadır. Şey Hacı Mahmud Əfəndi, məşhur din xadimi, şair, təsəvvüf alimi, mühəncə nigarinin mürüdü olub. Hacı Mahmud Əfəndi Qazalan Asanbəyli kəndində 1835-ci ildə anadan olmuşdur. Və ilk təhsilini atasından Molla Beys Qarayidən aldıqdan sonra o Şəkiyə öz təhsilini davam etməyə gedir və orada təhsilini bitirəndən sonra yenidən kəndə qayıdır. Burada siz Asanbəyli kəndini görürsünüz və burada kənddə o mollalığı eləyir. Eyni zamanda öz evində bir balaca ücret tikilir və kənd uşaqları üçün məktəb açır. Bu kənddə ilk təhsil ocağı olur. Bir gün bu kənddə Mühəmzə Nigari gəlir. Onlar tanış olurlar və Mühəmzə Nigari Hacı Mahmud Əfəndini Türkiyə dəvət edir. Hacı Mahmud Əfəndi bu dəvəti qəbul edir və Amasiyaya gedir. Mühəmzə Nigarinin yanında təhsil alır. Təhsilini alandan sonra ondan xəlifəlik rütbəsini alıb kəndinə qayıdır. Kənddə də bu çox böyük rəğbət qazanır, cəmaat arasında, Borçalıda, Qazaxda, Göcək ətrafında və Çar hökuməti onun nüfuzunu görərək, onu sidrə sürgün eləmək istəyir və sonradan o sürgünü Türkiyəyə getməklə nəzərdə olunur. Lakin Hacı Mahmud Əfəndi rəhbətə gedir və öz vasitəsilə kənddə dəfn olur. Hal-hazırda Asanbəyli kəndində Hacı Mahmud Əfəndinin adı ilə bağlı 4 abidə var. Bu abidələrin birincisi Hacı Mahmud Əfəndinin öz yaşayışıdır. Burada siz 2 mərtəbəli bina görürsünüz. O binanın yanında bir dənə hücrə var. O Hacı Mahmud Əfəndinin öz yaşadığı hücrədir. Bu isə oğulları üçün bildiyi evdir. Evin üstündə bir neçə kitabə var. Bu kitabələrin birində evin tikilmə tarixidir. 1893-cü il. O bizi kitabələrdə isə birində ya Seyid Nigari, ya Mahmud Qarani, ya Şah Məksikant yazdı. Yəni bu evin üzərində də Mühəmzə Nigariyə həsr olunmuş bir kitabə var. Bu ev Sovet dövründə tibb məntəqəsi olub. Hal-hazırda isə Hacı Mahmud Əfəndinin muzeyi kimi istifadə olunur. Burada bu hücrədə, bu yanaşı otaqda Türkiyədən gətirilmiş Hacı Mahmud Əfəndinin şəxsi əşyaları, paltarları, kitabları nümayiş olunur. Və dediyim kimi bu ev dövlət tərəfindən qorunan abidələr siyahısına daxildir. Növbəti abidə bu Hacı Mahmud Əfəndinin müsafirxanasıdır. Burada da kitabədə o müsafirxananın kilmə tarixi yazılır. 1883-cü və yanında da dərgah Mahmud Qarani ya Həzrəti Mövlanə. Bu binanın üzərində Mühəmzə Nigarinin şiirləri yazılmışdır. Lakin təəssüflər olsun ki, bu şiirlər bizim günümüzə gəlib çıxmamışdır. Maraqlıdır ki, 1938-ci ildə qəzetdə yazmışlar ki, Qazaxda manastır var, yəni bu müsafirxananın adını manastır adlandırmışlar. Orada 10 kişi və 4 qadın dahili yaşayırlar və gələn qonaqlara xidmət göstərirlər, onları qəbul edirlər. Yəni bu yer Sovetin ən repressiya dövründə də cəmaatın ziyarətgah yeri oldu, cəmaat gəlirlər oraya ziyarət edirlər. Və Sovet dövründə də bura anbar olub və sonralar o müsafirxana kimi bərpa olub. Maraqlıdır ki, abidələr siyahısında bir dənə də abidə kimi qeyd olunmuş bir yer var idi. Onun adını türbə demişdilər. Orada aşağıda görürsünüz ki, belə bir günbəzli bir balaca yer var. Onu türbə kimi qərar vermişdilər. Lakin o türbə deyib, orada Hacı Mahmud Əfəndini ölümündən sonra orada yumuşdular və cəmaat olaraq o yeri əhatə edib, üstünü
bağlanmıştı. Onu bir ayrıca bir abide kimi siyahıya salmışlar. Bakın bir o çarlık yani ünlü o misafirhane kimi değiller. Nöbete abide bu Hacı Mahmud Efendi vefat edildiğinden sonra üzerinde bir türbe dikilmişti. Bu türbenin hizmet tarihi de 1903 ile tesadüf oldu ve orada da yani kitabede o bir doğumlu ve kitabenin üzerinde dört tane tarihleri, birinde ya Allah, ya Mehmet, ikincisi ya Abdülkadir, ya Ömer, nöbeti ya Osman geldi ve dördüncüde ya Mühendis-i Hazreti Karani. Hacı Mahmud Efendi'nin öz mezarı üstünde de öz adıyla yanaştı. Ya Allah, ya Seyyid Nigâli, ya Hazret Mevlana sözler yazmış. Yani burada da Mühendis-i Nigâli'ni hürmet alamakta olarak baş başına da onun adı kayıt olmuş. Nöbeti abide Hacı Mahmud Efendi'nin adına dikilmiş mescitti. Artık Hacı Mahmud Efendi öğlenden sonra onun adına dikilmişti 1913 yılında ve bu binada Mihrab'ın yanında Mühendis-i Nigâli'nin adı kayıt olmuştu. Ve orada misafirlerinde bir neşe tepe, Mühendis-i Nigâli'nin adı ve mescid dinle farkı kayıt olmuştu. Minare sonra da binalarda olmuştu 1998 yılında. Bu binada saray köründe kul gibi istifade olundu. Orada kinolar gösterdirdi. 38. yıldan 85. yıla kadar İnsanlar mescid tepe olmuş ve kent sakinlerinin ihtiyarları. Bunlar bir kimi bu dört abide Hacı Mahmud Efendi'nin evi, onun misafirhanası, türbesi ve mescid devlet tarafından korunan abideler siyasında aslında. Onu belirlemek istedim ki Hacı Mahmud Efendi'nin adıyla Teşe Aslanberde yok, başka yerlerde de abideler var. Amasya şehrinde Hacı Mahmud Efendi tarafından dikilmiş mescid ve türbe ortada mevcuttu ve tarafımızda da türbe o da Hacı Mahmud Efendi tarafından dikilmiş bir abide. Yani abideler hakkında bu kadar. Çok sağ olun. Onu da belirleyeyim ki, merhumlarına Hacı Mahmud Efendi'nin memesi.